Hər birinizi salamlayıram, dəyərli izləyicilərim. Uzun bir aradan sonra nəhayətki dərslərimizə davam edirik. Bugün biz sizinlə fizika 1-ci test topusundan çevrə üzrə bərabər sürətli hərəkət bölməsindən ilk mövzunun testlərini baxacağıq. Gəlin ilk sualdan başlayaq. Maddi nöqtənin çevrə üzrə dörtmə periodunu 5 dəfə azaltdıqda dörtmə tezliyi necə dəyişər? Bilirik ki, tezliklə period təskil əməkdərdir, yəni birini 5 dəfə azaldığında digər 5 dəfə artacaq. Çünki T bərabərdir 1 böl N yaza bilərik. Onda burada cavab olacaq B variantı. Bunu da 3 dəfə azaldığında bu 3 dəfə artacaq A variantı. 2 dəfə azaldığında 2 dəfə artacaq Y variantı. 4 dəfə azaldığında 4 dəfə artacaq D variantı. Cisim 1 dəqiqədə 20 dövr etmişdir. 4-ün periodunu hesablayın. 4-ün periodu T hərfinə işarə olunurdu və düsturu T bərabərdir N idi. T-miz 1 dəqiqədir, yəni 60 saniyə. SSY-di saniyə olduğunu saniyə çeviririk. 20 dövrdə 60-ı 20-yə böləcək, eləcə 3 cavab B variantı. 6. Burada da tezliyi istəyir. Tezliyi N hərfinə işarə olunurdu. Düsturu N bölək T idi. N-imiz 30 dövrdür. 2 dəqiqədə 1 dəqiqə 60 saniyə olduğu üçün 2 dəqiqə 120 saniyədir. 30 bölə 120, 0-dan %25 eləyəcək. Yəni cavab D variantı. 7-ci sual baxaq. 20 dəqiqə ərzində saatın saniyə qrəbi neçə dövrədir? Saatın saniyə qrəbinin periodu 1 dəqiqədir, yəni 60 saniyədir. Ona görə 1 dəqiqə yazaq. T-miz isə 20 dəqiqədir. Onda biz burada N-i tapsaq, T bölək T olacaq. 20-ni 1-ə böləndə cavab eləyəcək 20. Yəni B variantı. 8-ci sual. 5 saat ərzində saatın dəqiqə qrəbi neçə dövrədir? Saatın dəqiqə qrəbinin periodu 1 saatdır. Ona görə 5 saatı 1 saatı böləcək eləyəcək C variantı. 40 dəqiqə ərzində saatın saniyə qrəbi neçə dövrədir? Dedik saniyə qrəbinin periodu 1 dəqiqədir. 40-ı 1-ə böləcək eləyəcək 40. 9-cu sualda C variantı. 10 saat ərzində saatın dəqiqə qrəbi neçə dövrədir? Dəqiqə qrəbinin periodu 1 saatdır. Onu 1-ə böləndə eləyəcək 10. D variantı. 2 sutka ərzində saatın saat əqrəbi neçə dövrədir? 2 sutka 48 saatdır. Saat əqrəbinin periodu isə deməli 12 saatdır. 48-12-ə böləndə cavab eləyəcək 4. 11-ci sualda cavab E variantı. 12 saatin dəqiqə qrəbinin dörtmə periodu saniyə qrəbinin dörtmə periodundan neçə dəfə çoxdur? Deməli dəqiqə qrəbinin dörtmə periodu 1 dəqiqədir, yəni 60 saniyə. Saniyə qrəbinin daha doğrusu dəqiqə qrəbinin dörtmə periodu 1 saatdır, 60 dəqiqə. Saniyə qrəbinin dörtmə periodu isə 1 dəqiqədir. 60 dəqiqəni 1 dəqiqəyə böləndə də 60 eləyəcək. 12-də E variantı. 13-ci sual baxaq. Çevrə üzrə bərabər sürətli hərəkətdə maddi nöqtənin bucaq sürəti 12 radian bölək saniyədir. Dörtmə periodunu hesablayın. Gəlin hesablayaq. 13-cü sual. Bunları şifahi elədik. Deməli, omeqanı bizə verib 12. Pi bilirik ki, 3-dür. Burada mərkəzdə də verib. Bizim düsturumuz necə idi? Omeqa bərabərdir 2 pi. Və dörtmə periodunda düsturu T bərabərdir 2 pi bölək omeqa idi. Düzdür. Hə, burada 2 pi bölək T daha doğrusu. Hə, bu üstudan bu çıxdı. T bərabərdir 2 pi bölək omeqadır. 2 pi-miz 6 verəcək, omeqamız 12-dir. 6 bölək 12, 0,5. Cavab olacaq. 13-cü sual da A variantı. 14-cü sual saatın saat əqrəbinin dörtmə periodu, saniyə əqrəbinin dörtmə periodundan neçə dəfə çoxdur. Saat əqrəbinin dörtmə periodu 12 saatdır. Saniyə əqrəbinin dörtmə periodu 1 dəqiqədir, yəni 60 saniyə. 12 saatımız 12 vuraq 3600 saniyədir. Bu isə neçə saniyə oldu? 60 saniyə. Yəni biz bu formada yazacaq 12 vuraq 3600 saniyəni böləcək 60-a. Buradan da bunlar ixtisar gedir 60 qalır, cavab eləyir 720. Yəni cavab olacaq 14-də C variantı. Dörtmə tezliyini təyin etmək üçün hansı cihazdan istifadə etmək olar? Dörtmə tezliyi təbii ki D variantı. Çünki dedik ki, N bərabərdir N bölək T. Burada da bunun onsuz da vaidi yoxdur. Sadəcə bizim istifadə edə biləcəyimiz zamanda onu da saniyə ölçənlə ölçə bilərik. Bucaq sürətini təyin etmək üçün hansı cihazdan istifadə etmək olar? Burada da saniyə ölçən olacaq. Çünki dedik ki, omega bərabərdir 2 pi bölək T. Buradan da elə period da 2 pi heç. Periodu da biz demişdik, T bərabərdir T bölək N. Bu yoxdur, lazım olan yenə də saniyədir. Çevrə üzrə bərabər sürətli hərəkətdə radius vektorun dövmə bucağının zaman əksi tərəfi göstərilib, bucaq sürətini hesablayan hesablamalı olduğumuz omeqadır. Omeqanın da bucaq sürətidir. Daha, evet, omeqadır. 17-ci sual. Omeqa bərabərdir fi bölək t. Düstur belə idi. Burada da fi-miz, fi-ni 40 götürsək, bunu 10 götürməliyik. 40-ı 10-a böləndə də cavab eləyəcək 4. Yəni A variantı.
Çevre zəbərbəsləri ki, bucaqların burada da yenidir. Radius vektorun dönmə bucağını hesablayın deyir. Hə, burada artıq bizdən fi istəyir. Fi bərabərdir. Omega T yaza bilərik. Omegamız nə qədərdir? 4-dür. T-miz isə 5-dir. 5-i 4-ə vuracaq. 20 radian Y variantı. Keçək 19-cu suala. Cismi verilmiş radiuslu çevrə zəbərbər sürətlə hərəkətə zamanı bucaq sürətinin zaman asılılığını hansı qrafik ifadə edir? Hə, gəlin düsturumuzu yazaq. Amma diqqətli olaq. Baxın, nə deyir? Zamandan asılılığı deyir. Bu T, balaca T-dir, zamandır. Böyük T deyil, period deyil. Ona görə burada omega düsturunu yazaq. Necə idi? 2 pi bölək T. Bu düsturda T görürsünüz, balaca T yoxdur. Deməli, asılı deyil, Y variantı. Çevrə zəbərbər sürəti hərəkətdə radius vektorunun dönmə bucağının zaman asılı göstərilir. Bucaq sürətini hesablayın. Bayaq dedik ki, omega bərabərdir fi bölək T. Fini böləcəyik T-yə, 9 böləcəyik 3-ə, eləyəcəyik 3. Ona görə C variantı. 21-ci sual. Çevrə zəbərbər sürətli hərəkət zamanı hərəkət edən maddə nöqtənin 4 metr tezliyi 12 saniyə üstü mənfi 1-dir. Bucaq sürətini hesablayın. Yenə də düsturumuz necə idi? Omega bərabərdir. 2 pi böl t isə t-nin yerinə 1 böləyini yazsaq, alınacaq 2 pi n. Düzdür. İndi buradan pi-ni verib 3, 2 vuraq 3, sürətlə tezliyimiz də 12-dir. Vuraq 12, eləyəcək 72. Cavab olacaq Y variantı. Vektorun dönmə bucağını hesablayan. Hə, gəlin hesablayaq. 22-ci sual. Deməli, dönmə bucağı fi bərabərdir. Omega T idi. Omeganı bizə verib nə qədər? 10. T-ni də verib 0.5. Onu 0.5-ə vuracaq. Eləyəcək 5. 22-də cavab D variantı. 23-ə baxaq. Bucaq sürəti, yəni omega 60-dır. Dördmə tezliyini hesablayan. Dördmə tezliyi N bərabərdir. Omega bölü 2 pi yaza bilərik. Deməli, omegamız 60-dır. 2 vuraq 3, 6 verəcək. 60-16-ya böləndə 10 eləyəcək. 23-də cavab C variantı. Çevrə zəbərbər sürətli hərəkətdə radius vektorun 3 saniyə ərzində dönmə bucağı 15 radian olmuşdur. Bucaq sürətini hesablayın. Evet, hesablayın. Deməli, dönmə bucağı fi idi, 15 radian. Deməli, 3 saniyə ərzində. Bayaq nə yazdıq? Yazdıq ki, omega bərabərdir fi bölü T. Buradan elə bizə omega lazımdır. Fi-miz 15-dir. 15-i 3-ə böləcəyik, eləyəcək 5. Ona görə 24-də cavab A variantıdır. 25. Çevrə zəbərbər sürətli hərəkətdə dördmə tezliyi hansı ifadənin təyin olunur? Dördmə tezliyin dördmə periodu dedik. Tərs asıldı, 1 bölü T yaza bilərik. Cavab A variantı. Dördmə periodu da 1 bölü N-dir. Ona görə C variantı. Çevrə üzrə omega bucaq sürətli hərəkətdə cismin N dövr etməsini sərf olunan zaman hansı ifadə ilə təyin olunur? Bayaq dedik ki, bu neçəni sualdır? 20. Omega bərabərdir 2 pi n. Ha, bu balaca idi. Amma böyük n kimi düşünsək, necə olacaq? N-in düsturu necə idi? 2 pi n bölək t yaza bilərik. 2 pi n bölək t 27-də. Görev var. Xeyri yoxdur. Deməli, başqa cür yazmalıyıq. Hə, bizdən t-ni soruşur. Onu görə biz buradan t-ni tapanda olacaq 2 pi n bölək omega. 2 pi n bölək omega da A variantı 27 oldu. A. 28. Bucaq sürəti hansı ifadə ilə təyin olunur? Elə biz bayaq bucaq sürətini tapmışdıq. Baxın, 2 pi n bölək t alınmışdır. Da, bu bayaq yazdıqlarım da görünmüş deməli. Hə, yəni görə bilirsiniz. Ona görə burada cavab A variantıdır. Bucaq sürəti hansı ifadənin təyin olunur? Bayaq dedik ki, deməli, omega bərabərdir. 2 pi bölə 2 pi n-dir. C variantı 29-da. 30-cu sual. Çevrə zəbərbər sürəti hərəkətdə bucaq sürəti hansı ifadənin təyin olunur? 2 pi vuraq n-dirsə bölək t olacaq. C variantı. Bucaq sürətinin vahidi hansıdır? Bayaq bunu yazdıq. Ha, bunu yəni, suallarda vahidini tapa bilərik. Necə eləyirdi? Omega bərabərdir fi bölək T. Bu radiandır, bu da saniyədir. Radian bölək saniyə olacaq. 31-də D variantı. 32. Dövr etmə periodunun vahidi hansıdır? Dövr etmə periodunun vahidi əlbəttə ki, saniyədir. Çünki T bərabərdir, T bölək N-dir və bunun onsuz da vahidi yoxdur, bu da saniyədir. Dördmə tezinin vahidi isə bunun tərsi olduğu üçün 1 bölək saniyə, yəni saniyə üstü mənfi 1 C variantı. Çevrə boyunca hərəkətdə dövrlər sayının vahidi hansıdır? Yəni N onun vahidi yoxdur, 34-də D variantı. 35. Hansı cihazın köməklə dördmə tezliyini təyin etmək olar? Yenə də saniyə ölçənin, bayaq dedik. Bucaq sürətini təyin etmək olar yenə saniyə ölçənin, B variantı. Vahid zamanda ədədi qiymətçi dövrlərin sayına bərabər olan kəmiyyət necə adlanır?
təbii ki, dövrətmə tezliyi olacaq. Ədədi qiymətçi dövrlərin sayı. Yəni, baxın, düsturu necədir? N bərabərdir, N bölü T deyil. Bu 1 olsa, bu buna bərabər olmayacaq. Yəni, vahid zaman deyir. Bu buna bərabər olacaq. Ona görə cavab olacaq dövrətmə tezliyi, B variantı. Ədədi qiymətçi vahid zamandakı radius vektorun dönmə bucağına bərabər olan fiziki kəmiyyət hansıdır? 38-dir. 38-dir, yəni B variantıdır. Bucaq sürəti. Çünki burada da yenə baxın, 38-də omega bərabərdir fi bölü t-dir. Bu 1-ə bərabər olsa omega bərabərdir fi. Fikir verirsiniz, hər birinin məxrəcində t-dir. Deməli, t-yə bölünməsi, yəni bu nəyin t-yə bölünməsidirsə, həmin kəmiyyəti götürəcəyik. 39 çevrə üzrə bərabər sürətli hərəkətdə 1 tam dövrə sərf olunan zaman fasiləsi necə adlanır? Əlbəttə ki, dövrətmə periodu cavab olacaq C variantı. Yerin öz oxu ətrafında fırlanma periodu saatin dəqiqə qrəbində dövrətmə perioduna neçə dəfə çoxdur? Yerin öz oxu ətrafında dövrətmə periodunu yazsaq ki, T yer 1 sutqadır, yəni 24 saatdır. Amma T dəqiqə qrəbinin periodu isə nə qədərdir? Dedik, 60 dəqiqədir. 60 dəqiqə, bu isə 24 saatdir. Yəni, 24 vura 60 dəqiqədir. 24 vura 60. Bununla bunun arasındakı fərq, baxın, 24 vura 60-ı böləcək 60-a, eləcək 24. Yəni, 40-da B olacaq. Yerin öz oxu ətrafında fırlanma periodu saatın saat əqrəbində örtmə periodunun cəfə çoxdur. Öz oxu ətrafında fırlanma periodu deyilir ki, 24 vura 60 dəqiqədir. Amma saat əqrəbində örtmə periodu isə, deməli, 12 saatdır. Yəni 24 vura 60-ı böləcək 12-yə. 12 saat olduğu üçün bunu da dəqiqəyə çevirəndə 12 vura 60 dəqiqə alınacaq. Yəni 24 vura 60-ı böləcək 12 vura 60-a bunlar da 2 alınacaq. D variantı. Yerin öz oxu ətrafında fırlanma periodu nə qədərdir? Dediyi 1 sutqa, yəni 24 saat. Bəli, 24 saat. D variantı. Saatın dəqiqə əqrəbinin dövrətmə periodu nə qədərdir? Dedi ki, dəqiqə əqrəbi 1 saatdır, yəni A variantı. Saniyə qrəbinin dövrətmə periodu isə 1 dəqiqədir, yəni Y variantı. Saat qrəbinin dövrətmə periodu 12 saatdır, B variantı. Dəqiqə qrəbinin dövrətmə periodu saniyə qrəbinin dövrətmə periodundan. Dəqiqə qrəbinin dövrətmə periodu dedi ki, 1 saatdır, yəni 60 dəqiqədir. Saniyə qrəbinin dövrətmə periodu isə 1 dəqiqədir. 60-ı da 1-ə bölündə eləyəcək 60, C variantı. Saatın saat qrəbinin dövrətmə periodu. Saat qrəbinin dövrətmə periodu 12 saatdır. Saniyə qrəbinin dövrətmə periodu isə dedi ki, 1 dəqiqədir. 12 saat, 12 vuraq 60 dəqiqədir. Bu isə 1 dəqiqədir. 12-nin 60-a vuranda eləyəcək 720. 47-də cavab olacaq. D variantı. Sonra. Baxın, 48-ci suala. Cisim çevrə üzrə bərabər sürətlə hərəkət edir. Bu zaman fiziki kəmiyyətlərdən hansı sabit qalır? Dövrətmə periodu sabit qalacaq. Sürətin ədədi qiyməti sabit qalır. Ona görə də yazsaq ki, deməli, V bərabərdir 2pi rn və yaxud da 2pi r bölək t. Onda buradan biz t-ni tapaq, eləyəcək 2pi r bölək v. Pi ilə r onsuz da dəyişmir, sabitdir. Dəyişən r v-dirsə, onda bu da dəyişəcək. Yəni, v-də dəyişmirsə, deməli, bu da dəyişməyəcək. Ona görə burada y variantı olacaq. Dövrətmə periodu dəyişmirsə, tezlik də dəyişməyəcək. 49-da da a variantı olacaq. Çevrə üzrə bərabər sürətlə hərəkət edən maddi nöqtənin dövrətmə tezliyi 50 saniyə üstü mənfi 1-dir. 14 mü periodunu hesablayın. 1-i böləcəyi buna. 1 böl 50, 0-tam %2 C variantı. 1-i böləcəyi burada da 0-onda 5-ə eləyəcək 2 Y variantı. Çevrə üzrə bərabər sürətlə hərəkət edən cisim 0-onda 1 saniyə müddətində 90 dərəcə dönür. Onun dövrətmə tezliyini hesablayın. Hə, gəlin hesablayaq. Qarıq bu sualı oxşuyor. Deməli, 90 dərəcə dönür. Bu uyğun gəlir 0-onda 1-ə. Çünki 0,1 saniyə müddətdə 90 dərəcə dönür. Ümumi isə 360-dır. Bəs görək, bunun ümumi periodu nə qədərdir? Periodu tapmaq üçün də, deməli, bunu 4-də vuracaq. Çünki 90 dərəcədə 0,1-dirsə, 360-da tapmaq üçün bunu 4-də vurmalıyıq. Eləcək 0,4. Periodumuz 0,4-dirsə, n-i tapmaq üçün 1 böl t, 1 bölək 0,4 bizə verəcək 25. Daha doğrusu, 25. Daha doğrusu 2,5. 25-i vuranda onu eləyəcək. 2,5 A variantı 52-də. Keçək 53-cü suala. Çevrə üzrə bərabər sürətlə hərəkət edəcəyim. 0,4 saniyə müddətində 40 dərəcə dönür. Baxın, 40 dərəcə dönəndə bunun 0,4 saniyə etsəm, 360 dərəcə dönəndə bunu 9-a vurmalıyıq. Çünki bunu 9-a vurduq.
Bunu 9'a vuran da 3,16 derece. Periyodumuz 3,16'dır. Elə periyodistir. Y variantı. Çevre üzeri 6 radyan bölü saniye bucaq sürətini hareket edicim. A nöqtəsindən B nöqtəsindən neçə saniyə gələr? Hə, gəlin hesablayaq. 54-cü sual. Omega düsturu 2π bölü T idi. Burada da gördüyünüz kimi bucaq sürəti 6 radyan bölü saniyədir omegamız. Həm bizim tapmalı olduğumuz, gəlin birinci periyod tapaq. T bərabərdir 2π bölü omega olacaq. Pi 3-dür, 6 olacaq. Omegamız isə yenə də 6-dır. 6-nın 6-ya bölündə 1. Amma fikir verin, A-dan B-yə nə qədərdir? Görsünüz, nə qədərdir? Periyodun yarısıdır, bir tam periyodun yarısı. Deməli, tam periyod 1-dirsə, yarısı olacaq 0,5 C variantı. A'dan B'ye deyir 0,5 saniye gəlir. Belə bir bunun tərsidir. Pi 3-dirsə, burada bizə nə vermişdi? 6 radyan bölü saniye. Deməli, elə cavab da burada 55-dir C variantı olacaq. A, yox, burada baxın, 4-də 1 idi periyodun. Ona görə burada o formada olmayacaq. Yəni, həll o cürdür, amma fərqlidir cavabı. Gəlin, bunu da həll eləyək. Yenə də omega bərabərdir 2pi bölək t-dir. Bizə omeganı, daha doğrusu periodu verib. Deməli, omeganı hesablayaq. 2 vuraq 3 bölək periodumuz 0,5. 6-nı 0,5-ə böləndə eləyəcək 12. Deməli, biz omeganı aldıq 12. Hə, amma burada bir şey diqqət eləmək lazımdır ki, bunun periodu əslində 0,5 deyildi də. Bu sadəcə A-dan B-yə 0,5 saniyə gəlmiş. Deməli, ümumi periodu neçədir bu 4-də 1 hissəsidirsə? 0,5-ə vuracaq 4-də. Eləyəcək 2. 2 saniyə. Deməli, periodu 2-dir. Yəni, əslində biz 0,5-ə yox, 2-yə böləcəyik. 6-nı da 2-yə böləndə verəcək bizə 3. Cavab olacaq 3 radyan bölü saniye D variantı. Çevrə üzrə 31 radyan bölü saniye bucaq sürətinə bərabər sürətlə hərəkət edən cisim 10 dəqiqə müddətində neçə dövr edər? Hə, gəlin hesablayaq. Deməli, T dedi ki, 10 dəqiqə, yəni dəqiqəni saniye çevirəcək, 600 saniye. Omegamız 2πn. Bunu da yaza bilərik 2pi bölü n bölü t formasında. Buradan n hesablasaq necə olacaq? 2pi n bölü omega düzdür. Daha doğrusu omega t bölü 2pi n olacaq. Elədir. İndi n hesablayırıq. N getdi. Omega t bölü 2pi. Omegamız nə qədərdir? Omegamız 30pi idi. 10 dəqiqədir. 600 saniyə. 600-ə vuracaq. Burada da 2pi. 30 pi-lər gedəcək. 30-dan 2 gedəcək 15. 15 vuraq 600 də bizə verəcək 9000. Aha, 9000 cavab olacaq B variantı. Bu da yenə də o qayda ilədir. Neçə müddətə, nə qədər müddətə? 4800 dövrədə. Bu düsturdan T-ni tapacaq. Bu düsturdan. Buradan da T olacaq. Deməli, 2πn bölü omega, 2πn, 2πn, n-imiz nə qədərdir? Burax 4800, omegamız da 20πdir. Pi-lər ixtisar gedəcək, 20-dən 2, 10, burada sıfırlar ixtisar gedəcək, 480. 480 saniyədə 8 dəqiqədə, yəni D variantı olacaq 57-ci sualda. 58-ə baxaq. Elervin diaqramda uyğun bəndləri müəyyən edin. Dördmə periodu ilə dördmə tezliyini müqayisə eləməliyik. Gəlin eləyək. Vahidi BSD əsas vahiddir. Saniyə, yəni periodun vahidi. Ona görə bir gedəcək bura. Skalyar kəmiyyətdir. Hər ikisi skalyar kəmiyyətdir. Ortaya gedəcək. Hərəkət zamanı sıfıra bərabər ola bilməz. Hər ikisi sıfıra bərabər ola bilməz. Vahid zamandakı dövrlərin sayıdır. Əlbəttə ki, dördmə tezliyi. 1, 2, 3, 4. Y variantı. 59-cu suala baxaq. Saniyə ölçənlə ölçülür. Hər ikisini saniyə ölçənlə ölçə bilərik. Ona görə 1 qoyacaq ortaya. Elə baxa bilərik. Hamısında 1 ortadadır. 1 tam dövrə sərf olunan zamandır. Dördmə periodu. Ona görə 2 gedəcək sol tərəfə. 2, 1. Hərəkət zamanı sıra bərabər ola bilməz. Hər ikisi 3 gedəcək ortaya. Vahidi 1 bölü saniyədir. Bu da 4-də gedəcək sağa. Cavab oldu B variantı. Saatın saat əqrəbi 2 dövr etdiyi zaman müddətində dəqiqə əqrəbi neçə dövr edər? Gəlin baxaq. 60-cu sual. Deməli, T saat eləyəcək 12 saat. Yəni, 720 dəqiqə. Düzdür.
TDG isə 1 dəqiqə. Daha doğrusu 60 dəqiqə. Bu da 1 saatdir. 60 dəqiqə eləmişdiksə, ikisi də dəqiqə formasında olsun. Bilirdik ki, biz N bərabərdir. T bölək T'dir, düzdür. Onda, bizdə nə soruşur? Saatin saat əqrəbi 2 dövr etdiyi. Hə, yəni düşdürdə 2 qoyacaq saat əqrəbinə. Dəqiqə əqrəbi neçə dövr edək? Hə, anladım. Saat əqrəbi üçün yazacaq bu formada. Zaman tapmaq üçün T bərabərdir T vuraq. N yazacaq. Bu da bərabərdir. T 12 idi. Yəni, dəqiqə forma. İkisini saat yazıq, fərq yoxdur. 12 vuraq 2 eləyəcək 24. İndi burada da T-nin yerinə 24 qoyacaq. 24 bölək. Bunda periodu 1 idi. 24-ü 1-ə böləndə 24. 60-da cavab aldıq 24. Saatın saat əqrəbi. Gəlin bunu da eləyək ki, tam aydın başa düşəsiniz. Deməli, saat əqrəbi 3 dövr etdiyi zamanda, deməli, saat əqrəbinin dörtmə periodu dediyi 12 saat, yəni 12 saat yazaq. Dəqiqə əqrəbi 3 dövr edər, dəqiqə əqrəbində dediyi 1 saat, düzdür. Baxaq indi, T bərabərdir T vuraq N olduğundan, bunun dörtmə periodu 12 idisə və neçə dövr etdiyi vaxtda 3 dövr. 12-ni vursaq 3-ə, bu bizə verəcək 36. İndi baxın, dəqiqə əqrəbi üçün yazacaq. Dəqiqə əqrəbi üçün də N bərabərdir. Görək, bu nə qədər dövr eləyir? O qədər dövr eləyən vaxtda. T bölək T bərabərdir. T-miz 36-dır. Böyük T-miz isə 1-dir. 36-dan da 1-ə böləndə eləyəcək 36. Deməli, bu da 36 dövr edər. 61-də də cavab olacaq D variantı. Sadın dəqiqə əqrəbi neçə sud qərzində 3600 dövr edər. Gəlin elə bura buralara. Sığışdırmaya çalışaq. 62. Deməli, saatın dəqiqə əqrəbi neçə sutka ərzində? Dəqiqə əqrəbini dedik ki, 1 saatdır periodu. 360 dövr edər. N bərabərdir 360. Biz buradan T-ni hesablamalıyıq. Biz də bilirik ki, T bərabərdir T vuraq N. Yəni, 360-ı vuracaq 1-ə. Bir dəqiqə. 1 vuraq 360. Hə, eləyəcək elə 360. Amma 360 saatdır. Bəs görək, bu neçə sutqadır? 1 saat, 1 sutqa 24 saatdirsə, 360-ı böləcək 24-də. Yəni, 360 saat 15 sutqadır. Deməli, cavabımız olacaq 15. 63-cü suala da baxaq. Yeni vərək götürün. 63. Saatın saniyə əqrəbi neçə saatda 120 dövr edər? T bərabərdir T bölək N idi düsturumuz. Buradan da T-ni tapsaq, T vuraq N düzdür. Dedi ki, saniyə əqrəbinin periodu 1 dəqiqədir. 1 dəqiqədir. Onda yazacağım, 1 vuraq 120 bərabərdir 120 dəqiqə. 1 dəqiqə 60 saniyədir isə 120 dəqiqə. Daha doğrusu 1 saat 60 dəqiqə isə 120 dəqiqə 2 saat. Yəni, 63-də cavab 2 saat. 2. 64 saatin saat əqrəbi 12 sutqada neçə dövr edər? N bərabərdir T bölək T bərabərdir. Deməli, nə qədər? 12 sutqa deyir, yəni 12 vuraq 24 saat. Saat əqrəbinin periodu isə 12 saat idi. 12-nin 12 ixtisar gedir 24. 64-də 24, 65 saniyə əqrəbi 7200 dövr edəndə saat əqrəbi neçə dövr edər? Dedi ki, T saniyə 1 dəqiqədir. Deməli, T isə, N isə bərabərdir 7200. T də bərabər olacaq T vuraq N-ə. 7200-ü vuracaq 1-ə, eləyəcək 7200 dəqiqə. İndi bunu saat əqrəbi üçün baxırıq. T saat 12 saatdır. Neçə dövr edər? Deməli, biz N bərabərdir T bölək T yazsaq. 7200 dəqiqə neçə saatdır? 1 saatimiz 60 dəqiqədirsə, 7260-a böləndə eləyəcək 120. Biz 120-ni deməli, bölməliyik 12-yə. Bu da bizə verəcək 10. 65-də cavab oldu 10. Baxaq 66-ya. Əslində, bunlar hamısı da eyni tipdir, amma son suallarda artıq baxaq. Saniyə əqrəbi 120 dövr edəndə dəqiqə əqrəbi neçə dövr edər? T saniyə dedik ki, 1 dəqiqədir.
120 dövrədən də biri 120-yə vuracaq, eləcə 120. 120-ni böləcəyik dəqiqə əqrəbinin periyoduna. Dəqiqə əqrəbinin periyodu da 1 saatdır, yəni 60 dəqiqə. Biz bunu tapmışdıq dəqiqə ilə, deməli 60 yaza bilərik. Cavab alınacaq 2. 67-də dəqiqə əqrəbi 24 dövrədən də saat əqrəbi neçə dövrədir? Dəqiqə əqrəbinin periyodu 1 saatdır, yəni 60 dəqiqə. 1 saatla baxsaq 1-24-ə vuranda eləyəcək 24. Saat əqrəbinin periyodu isə 12 saatdır. 24, bu da 24-də 12-yə böləndə eləyəcək 2. Saat əqrəbi 1 dövrədən də saniyə əqrəbi neçə dövrədir? Saat əqrəbinin periyodu 12-dir. 12-ni 1-ə vuranda 12. Saniyə əqrəbinin periyodu isə 1 dəqiqədir. 12 saatı böləcəyi 1 dəqiqəyə. 12 saat 720 dəqiqə olduğundan 720-ni 1-ə böləndə 720 alınacaq. Ona görə cavab elə 720-dir. Beləliklə bu mövzunun testlərini yekunlaşdırdıq. İnşallah vaxt olduqca növbəti mövzuların testlərində yerləşdirməyə çalışacağam. Özünüzə yaxşı baxın. Ümid edirəm ki, sizə köməyim toxundu. Əgər yenə belə videolar gəlməsini istəyirsinizsə, kanala abunə olmağı, bildirimləri açmayı unutmayın. Sağ olun, gələn videolarda görüşərik.